hoş gördük aziz Azadlıq FM dinləyiciləri, bizi izləyənlər, sizinlə bu saatlarda mən Səadət Akif qızı. Azadlıq Facebook məkanında bizim bugün bir mövzumuz var. Bugünlərdə Norveçdə 70'dən çox adamın ölümündə günahlandırılan Bredvik'in məhkəməsində bir olay yaşandı. Bu onu mühakimə edənlərdən biri o vaxt hadisədən sonra Facebook səhifəsinə yazmışdı ki, bu cinayətin qarşılığı ölüm cəzasıdır. Məhkəmə araşdırması olmadan sosial şəbəkədə artıq hökm vermək həkimin taleyinə təsir etdi, yəni həmin prosesdəki işinə təsir etdi, o prosesdən uzaqlaşdırıldı. Artıq belə hadisələrin sayını sayı barmaq hesabı ilə saymaqdan çıxır. Yəni əvvəllər də olmuşdu ki, hatırladığıma göre ki Gürcü jurnalisti sosial statuslarında, sosial şəbəkələrdə yazdıkları sosial statusda görə işdən çıxarılmışdı. Onlar dinlə bağlı orada lağa qoyan fikirlər istifadə etmişdilər. Elə Azadlıq Radyosunda da bizim bu Facebook məkanda verilişimizdə də müzakirəmiz elə budur, digital emosiyaların real fəsadları. Yəni artıq status yazıb həbsə düşə bilərsən, status yazıb işdən çıxa bilərsən, status yazıb qəhrəman da ola bilərsən. Bu mövzunu biz indi müzakirə edəcəyik, qonağımız olacaq Cabbar Savalanlı, gecikirdə artıq studiyamıza gəlib çıxa bildik, xoş gördük. Cabbar bəy, siz gecikdiniz, mən artıq mövzumuzu elan elədim. Bizim mövzumuz, sizə də dediyim kimi, Facebookda, sosial şəbəkələrdə emosiyaların cilovlanması məsələsidir. Bu mövzuya keçməmişdən qabaq mən bizi izləyənlərlə əlaqə telefonlarımızı xatırladım. Bizə SMS göndərə bilərsiniz 050-744-1017-yə. Əgər elektron məktub göndərmək istəyirsinizsə efir@azadlıqradiosu.az yaza bilərsiniz. Canlı yayıma isə telefonla qoşula bilərsiniz. 436-77-41 nömrəli telefonumuz artıq hazırdır. Yəni sizin zənglərinizi gözləyir. Sualımız isə belədir. Sosial şəbəkələrdə emosiyaları cilovlamaq lazımdırmı? Belə, Cəvər bəy, necəsiz? Çox sağ olun, yaxşı. Bu 5-6 ayda azadlıqdasınız. Azadlığın dadını çıxara bilirsinizmi? Çıxarıq edik. Yavaş-yavaş. Necədir? Həyatınızdan biraz danışardınız. Əlbəttə, azadlıqda oradan fərqli olaraq açıq məkandır. İndi düzdür, biz böyük həbsxana adlandırsaq da, yəni həbsdə əlimiz qolumuz bağlı idi, heç bir fəaliyyət oradan ancaq yaza bilərdik, hansı bir məqalə, hansı bir yazı. Amma azadlıqda müəyyən fəaliyyətlərimizi göstəririk, partiya strukturlarında və yaxud başqa işləndiririk. Yəni azadlığın bizim üçün bu üstünlükləri olacaq. Bundan azadlıqda çox istədiklərimizə həyata keçirə bildik. Nəinki həbsxanadan fərqli olaraq. Həbsxanada Facebookda yoxdur. Əlbəttə. Bəs indi Facebooka gününüzün nə qədər saatını sərf edə bilirsiniz? Facebookda çox oluram mən müəyyən qədər. Həmi məsəl üçün həbsdən çıxandan sonra mən axşamlar da çox girəm Facebooka. Saat mən evə gecə olam evdə, axşamlar olam saat 11-də, 10-da, elə vaxt olur 12-4-da. Saat 12-də girirəm belə bir 2-4 saat qalıram Facebookda axşam. Saat 3-ə kimi elə vaxt olur, 4-ə kimi doktordan Facebookda. Siz bugünkü mövzumuza qonaq çağırarkən biz təsadüfi sizi qonaq çağırmamışıq. Çünki virtual həyatın real fəsadını öz həyatınızda yaşamış bir şəxsiz. Beynəlxalq hüquq təşkilatları, yerli təşkilatlar sizi fəaliyyətinizə görə həbs olunduğunuzu bildirirdilər. Baxmayaraq ki, ittiham fərqli idi, amma bu ittihama şübhə ilə yanaşıldı. Bu mənada, yəni siz amma real həyatda nə siyasi dərnək yaratmışdınız, nə icazəsiz aksiyalarda iştirak etmişdiniz, kiminsə biri də telefonu daş atmamışdınız, amma öz Facebook səhifənizdə aktiv idiniz və fikirləriniz var idi. Emosional fikirləriniz vardı. İndi də mi emosional yazırsınız? İndi daha çox emosional yazmıram. Niyə? Niyə? Çünki həbsdə mənim qədər həbsdə özü bir, mən yazmışam orada Facebook'un profilimdə qeyd eləmişəm, vicdan həbsdə institutu
Yəni ki, həbsxana da özü belə hesab edək ki, bir məktəbdir. Orada çox şeylər, yəni dediyim kimi, mən həbsdən çıxanda demişdim ki, yəni həyatımda, dünya görüşümdə çox şeylər, fərqliliklər də oldu, orada dəyişdi. Yəni insanın dünya görüşü daha çox artır. Facebookda emosional olmaq lazım deyil. Çünki həmişə mən qədər hər bir işə səbirlə yanaşmaq lazımdır. Emosionallıq, çılğınlıq, radikallıq eləmək mən qədər bizdə yoxdur. Çalışıram biraz da çılğınlıqla hər hansı bir status yazmayım və yaxud yəni səbirlə normal özüm üçün müəyyən tutduğum yəni necə statusları hansı cür özümə məsələn qoymuşam ki, necə statusları necə yazmalıyam, hansı mən özüm üçün sərhəd götürmüşəm ki. Məsələn, sərhədlər nədir? Məsəl üçün, mən Facebook səhifəmdə profildə hansı bir status yazanda bayaq dediyim kimi emosional yazmağı daha çox olur. Arada birdən hər hansı bir şeydən əsəbləşib elə bir ki, Facebookda bizim elə bir ki, belə bir söz deyim, daha insanın qeyd dəftəri olur, elə bir ki, orada yazırıq, birdən olur, emosional hər hansı bir status yazarım, amma çox nadir hallarda olar. Çalışıram, daha çox bəyətdiyim kimi, mən qədər səbirli olum, hər hansı bir statuslarda mən qədər özümə qoyduğum çərçivələr daxilində yazım. Yəni, çalışıram ki, yəni, Facebook profilimdə çox adamlar olur, söz yazarlar. Mən profil, Facebook statuslarımda elə şeylərə yazmaram. Yox, söyüşdən mən danışmam. Məsəl üçün, nələr sizi çığırlaşdıra bilər? Nələr elər ki, emosional status yazasınız? Emosional status yazasınız. Olur, məsəl üçün... Hadisə, hansı hadisələr, hansı tipli hadisələr? Hansı tipli hadisələr və yaxud, yəni, məsəl üçün, hakimiyyətdən hər hansı bir bizlərə bizim haqqımızda hansı bir söz deyiləndə, yəni böhtanlar atılanda, ona qarşı çalışırıq, səbirlə danışır, amma birdən onlar elə argumentlər gətirirlər, elə şeylər yazırlar ki, adam güdür, bilirlər ki, biraz emosional olur və mənə qədər statusları belə sərt yaza bilirsən. Amma yəni deyirəm, çalışıram və yaxud hakimiyyətlə əlaqədar olmasın, adi həyatda mən qədər hər hansı bir problem yaşananda, hər hansı bir olanda, bu yaxınlarda məsəl üçün yadıma gəlmir, hər hansı bir situasiya yaşanmışdı, onunla əlaqədar çox çılğın status yazdım, sonra da özümdə mən götürüb qoyardım ki, sildir sonra? Bilmirəm, silmişəm, adına çıxıbdır, deyəsən yox, amma olur arada birdən yazıram, istəyirəm yazım, məsələn paylaşım, saxlayıram və yaxud deyirəm ki... Hisslərinizi boğursunuz? Bəli, çox olur, yəni birdən o qədər yazırsan, paylaşmaq anına gələndə birdən fikrimə yayınıram və yaxud hər hansı bir düzəlişlər edirəm. Yəni bu şeylə əlaqədar bilmirəm, yəni bu hakimiyyətə qarşı sərtliyinə əlaqədar yox. Yəni o sərt bir situasiya. Mən yenə hakimiyyətə qarşı sərt tutarım, yenə də yazıram Facebookda, yəni mən bu tanıyanlar da Facebook profilimə baxanlar da görürlər. Bu onunla əlaqələndirmirəm, yəni ona aid eləmirəm. Yəni belə adi həyatımda baş verən bir şeylərdən ola bilər, hər hansı bir şey yazmaq istəyəndə daha çılğın statuslar nəsə xoşlamıram yazmaq. Amma əvvəl düzdür, yəni həbsdən əvvəl daha çılğın idim, daha çılğın statuslar. Səhv bilmirəmsə sizin mətbuatda ümumiyyətlə dediyiniz, özünüzün dediyiniz, vəkillərinizin bildirdiyi kimi sizin həbsinizə səbəb olmuş Facebook statusunuz olub, çağırışınız olub hansısa. O necə qiymətləndirirsiniz? O emosional o status yoxsa? Heç bir emosionallığı yoxdur. Nətəli indi, məsəl üçün, miting eventləri yaradılır, insanlar mitinglərə çağırılır. Biz də o vaxtları insanları fevralın 11-i, mən fevralın 5 həbs olundum. Fevralın 11-inə miting, özdə Azadlıq meydanında biz təşkil, bunu statusumuzda qeyd eləmişdik. Yox, burada heç bir çılğınlıq yoxdur, burada ancaq orada yanıma heç bir emosional da yazmamışdım. Çünki orada adi yazılmışdı ki, biz fevral ayının 11-də Azadlıq meydanında miting keçirəcəyik və hamı ora gəlsin. Yox, burada heç bir emosionallıq yoxdur. Emosionallığı, çılğınlığı mən daha çox
elə şeyin statusdan ya birdən olur, məsəl üçün dostlarımızın da arasında hər hansı bir məsələnin əlaqədar bu məsələdən hər hansı bir narazılıq olur, buna etiraz olur, bunu daha çılğın şəkildə bildirir. Mən bunu yenə deyirəm, ya hakimiyyətlə mütəmməsi əlaqələrlə, onunla əlaqədar statuslarla, onlara yazılan statuslarda, belə adi həyatımızda və yaxud hər hansı bir məsələni müəyyən insanlar tənqid ateşini tutanda, elə insanlar var ki, ondan narahat olurlar, onları narahat edir, bundan belə əsəbləşirlər və yaxud ona görə də belə çılğın statuslar yazırlar. O şeyləri deyirəm, yəni mən də çalışıram elə çılğın statuslar yazmayayım, amma olur, arada birdən bayaq dediyim kimi paylaşma anına gələndə geri qaytarmadığım statusda olur, paylaşıram da. Mən qədər sonradan olur, insan özünü götürür ki, mən qədər çılğın yazmışam, bunu yazmamalıydım, amma belə həbsdən çıxandan sonra bir yazdığım statusdan içində ola bilər birini, ikisini siləm, sonradan silməyəm. Deyəsən, bir dənə olubdur, 2 dənə belə status silmişim. Yəni, sildiklərimi yazmalıyım. Yəni, əvvəldən artıq hazırlaşırsınız yazanda, məsələnizi boğursunuz ki, sonradan silmək mecburiyyətində qalmayasınız. Silmək istəmərəm heç vaxt o statusumu silməyim, sonradan. Xatırladıram ki, Azadlıq Facebook məkanında verilişi dinləyirsiniz, həm də bizə baxa bilirsiniz. Azadlıq saytında biz artıq canlı həm də efirə yayınlanırıq. Eyni zamanda Facebookda bizi izləyə bilərsiniz. Facebookda bizim birbaşa müzakirələrimizə qoşula bilərsiniz. Sadəcə Azadlıq radiosunu kampaniyasını seçin və orada bölüm olaraq Azadlıq FM bölümünü seçin və şəhrinizi heç yerə gitmədən elə Facebookdanca yazın. SMS-də göndərə bilərsiniz 050-744-1017, elektron məktubu isə efir@azadlıqradiosu.az-a göndərə bilərsiniz. Sualınız, yəni canlı yayıma qoşulu fikirlərinizi bizimlə söhbətdəykən demək istəyirsinizsə 436-77-41 nömrəli telefonumuz sizin qulluğunuzdadır. Jurnalist, Gəncədə fəaliyyət göstərən jurnalist Təminə Tağızadə xəttədir. Təminə, xoş gördük. Hoş geldiniz. Təminə, siz də Facebook'da, sosial şəbəkələrdə aktiv olanlardan birisiniz. Bəzən tənqidi mülahizələrinizi görürük orada, müşahidə edirik. Şəxsi fikirlərlə peşəkar yanaşma arasında sərt varmı fikir necə? Ümumiyyətlə düşünürəm ki, bəzən belə mübahisələr olur bizdə, həmkarlarımız arasında, dostlarımız arasında. Deyirlər ki, sən jurnalist kimi kifayət qədər müəyyən məsələyə obyektiv yanaşırsan və çalışırsan ki, qaragöz yer verməyəsən, amma statusların bəzən tərəzi görmür, statusların bəzən söz sənin özlüyünü ifadə edir. Mən düşünürəm ki, ümumiyyətlə Facebook insanlara bir ictimai həm də ictimai bir insan ki, həmçinin adi bir vətəndaş kimi öz fikirlərini deməyə imkan yaradır. Təbii ki, biz həm də jurnalist yanaşı, həm də vətəndaşlar, bizim öz mümkünlüyümüz də var. Və bu tərbiyə də ola bilər. Ola bilər ki, biz peşəkar sahəsində istər-istəmək müxalif ünlüyüzlər və sanatı başqa fikirləri paylaşan bir insan olsa, onun birisi vermə bilər. Amma Facebook və sosial şəbəkələri məncə bu çox təbiidir və belə də olmalıdır. Yəni, insanlar sənin şəxsi səhətəndir və sən da şəxsi fikirlərini paylaşmaq məncə bu jurnalistə qəbahət hesab olmamalı. Düşünmək lazım deyil ki, bu bu jurnalist, yəni müxalif ünlüyüzdə də yəqin ki, ondan yaxşı işini gözləmək olmazdır. Belə hətta fikirləşənlər də olur, yəqin ki, hökumət orqanları tərəfindən ki, bu müxalif fikirdirsə, bu insan heç nəyə dayanmır, bu insan təbii ki, qərəzlidir, mövqü, dərlidir, yəni belə yanaşmalarla təbii qarşılaşırıq. Təminə, jurnalist, məsələn, Gürcüstanda olmuşdu, səhv eləmirəmsə, 2 jurnalist işdən azad olunmuşdu, onlar statuslarında, sosial şəbəkədə rəylərini paylaşmışdırlar, bu dini biraz belə alağa qoyma baxımından yanaşmaları olmuşdu. Necə bilirsən, yəni jurnalist öz mövqeyini, şəxsi fikirlərini açıqlamaqla, bu o demək deyilmi ki, o peşəkarlığında da o mövqeyinin subyektivliyə yol verə bilər? Təbii ki, əgər jurnalist istənilən halda subyektivdə fikir verə bilər, əgər ona belə deyək, peşəkarlıqla bağlı problemləri varsa, əgər o məsələlərində istər-istəməz qabarıq ifadə edilirsə, bu hiss olunursa, təbii ki, yaxşı hal deyil. Amma Facebook sayfası təbii artıq bir media orqanı hesab eləmək olar da, artıq insanlar orada jurnalist kimi istədiklərini yazıb, istədiyini paylaşırlar. Amma eyni zamanda unutmaq lazım deyil ki, bu belə deyək, insanın xərbi fikirlərini dönüşdüyü həm də məkandır. Yəni, ola bilər ki, jurnalist peşəkar olsun və yaxud da ki,
başqa bir sahənin adamı olsun, amma tamam fərqli düşüncələri malikdir və onu paylaşır. Məncə, buna görə kimsə incidilməsi etmək söz uzatdırır, ona məhdudiyyətdir. Jurnalist ola bilər ki, hansı dini baxışları paylaşmır, amma o öz işində bir onun başqalarına sürmürsə, bir jurnalist şəkil olaraq. Yəni, buna hansı qəbahət hesab edilməksə, onun hansı işdən çıxartmaq, fərqli göstərmək işlədiyi yer tərəfindən, şirkət tərəfindən düzgün deyil. Mən belə yanaşıram. Çünki biz nə də istərsəməz jurnalist bir şey xartlarla qarşılaşırıq. Bizim də öz mövqeyimiz var və onu ifadə edilmək üçün biz də yer axtarırıq. Axı biz hər şey danışa bilmirik, biz danışamayıq, ancaq göstərməliyik və başqalarını danışdırmalıyıq. Amma bizim də danışmaya ihtiyacımız var. Ona görə Facebook səhifəmizdə, Twitter'də və şəxsi blogumuzda bu haqda yazırıq. Heç kəsin onunla qarışdırmamalıdır. Jurnalistin öz mövqeyi və onun peşəkar kimi masonluq yanaşmaları və yaxud da ki, çalışdığı şirkətin mövqeyini şəxsi jurnalistin mövqeyini qarışdırmaq mümkün deyil. Amma öyle bilsin ki sizin fikirlerinizle okucularınız da tanış olur ve sizin məqalələrinizi izləyəndə artıq şübhəli yanaşa bilər sizin səmimliyinizə. Bax, belə bir təhlükə varmı? Zaten olur ki, mesela ki, mən özüm gizlətmirəm, yəni istərsəniz müxalif yəni insanım, baxmayaraq ki, partiyalı təmsilindəm. Amma mesela üçün qələfə olanı siyasi partiyalarına, daha çox mən bugün mediada təmsil edildiyim üçün çalışır qədər tərəqib edirəm, çünki bilirəm ki, mən bu günlərin jurnalist haqqında məşğulamsa, məni sabahların müxalifət jurnalistləri də, bizim Azərbaycanın istilmaşmış bir termin kimi adlandıracaqlar və hardasa mənim hansı məsələ yanaşmamı bizim obyektивliyini kölgə alacaq. Təbii ki, bu Facebook'da da insan istərsəməz hansı mövqeyi kimlərəsə müxalif görünürsə də bu cür şübhə altına ala bilərlər. Amma əgər kimsənin peşəkarlığı məsələsi maraqlandırırsa, araşdıra bilər hər halda. Ki, bu jurnalist harada qərəzlidir, nə dərəcədə qərəzlidir. Ola bilər ki, sən hətta Facebook'da çox belə hökuməti tərpənməklə də və yaxud da hansı bir məmur tərpənməklə qərəzli ola bilərsən. O zaman ancaq bu fikirləri paylaşanda insan hansı negativ halları göstərdi, o demək deyir ki, sən peşəkar deyilsən və yaxud da sənin fikirlərin həm də sənin sərrətinə də mani olur. Məncə, istənən halda jurnalist məsələlərə qarşı müxalif mövqedə olmalıdır. Xalqın gözünə yanaşmalıdır, bu təbiidir. Yəni bu təkcə jurnalistlərə aid deyil, görünür başqa peşə sahibləri də bundan əziyyət çəkir. Məsələn, Norveçdə 70-dən çox adamın ölümündə günahlandıran Bretikon məhkəməsində yaşanan olayı xatırladım. Deməli, Norveçdə adada yay düşərgəsində gəncləri güllələməkdə ittiham olunan Bretikon məhkəməsində hakimlərdən birinə, onu mühakimə edənlərdən birinə qarşı bir vəsadət olubdu. Orada bildirilibdir ki, həmin adam bu hadisə baş verəndən dərhal sonra Facebook'da öz statusunda yazıbdır ki, belə bir hadisəni törədənin cəzası ölümdür. Yəni, bu adamın da qismətinə bu hadisənin törədilməkdə günahlandırılan adamı mühakimə etmək düşüb, belə də istintaqdan sonra. Adamı bəs bu vəsaiət əsasında hesab ediblər ki, o ədalətli ola bilmək, çünki artıq onun mövqeyi var, mövqeyi bəllidir və prosesdən uzaqlaşdırıblar. Belə bir olayı həm də jurnalist peşəsi ilə, jurnalistin fikirlərini uzlaşdırmaq olarmı? Yəni, yanaşı qoyub müqayisə etmək olarmı ki, məsələn, ona da hakimə olmaz, amma jurnalist olar. Tabii, yəni ki, istənən halı bu hakimə məsələni məşğul olursa da, devlət tərəfindən də belə qarşılana bilər. Amma düşünürəm ki, hakim orada mənada deyək də, həm də vətəndaşdır, öz mövqeyini deyir. Ola bilər ki, insan nəyin mənada ölüm istəyində təksirli bilir. Peki də o desin ki, həqiqətən o məqamda adekti ola bilməyəcəkdir. Amma hər şey qanun həll edir və necə deyim, bu kəsin məqamlardır, amma jurnalistdə də ola bilər ki, hansısa məsələ mövqeyi ölsün, onu istər-istəməz ifadə etmək istəsin. Necə bu həmişə müzakirə olmaz ki, vətəndaş olsun, jurnalist, hansısa hadisə başına olsun jurnalist. Bu peşə prinsipləri məsələsi var. Həmişə müzakirə olmaz ki, jurnalist necə davranmalıdır, hansı bir hadisə baş verən zaman. Belə olur ki, jurnalist bəzi vətəndaş deyilsə, ikini çıxış eləməli olur. İstər-istəməz müəyyən məqamlarda tam peşəkar gərəksiz bir jurnalist olmaq çətin olur. Amma yəni gəlir ki, cəmiyyət tərəfindən həmişə belə olur. Sizdə sözü azaltlayan jurnalistlər həmişə bir mənalı qarşılanmır. Bir Facebook öncədən olmamışdır, öncə də var idi, ondan sonra da yenə olacaqdır.
İstər-istəməz müəyyən qurumlar, müəyyən qruplar peşəkar qızalar olmurlar azad jurnalistləri və bunların qərəzli olmasına həmişə istəyirlər, belə istihamlar olur. Ola bilər ki, hansısa jurnalist istərsin hansısa masalında öz hisslərini cevləyə bilməsin və kimsə onu hətta Facebook statusuna görə qınasın. Necə deyim, amma hər halda çalışmaq lazımdır ki, bəzi məqamlarda soğuqqanlılığını saxlayacaq. Xüsusən hansı bir pasajlar verilirsə, nə hansılar versə, çətin deyilsə, indiki zamanda amma bir qədər buna istəyi göstərmək çox da çətin deyil. Yəni, jurnalist unutsa ki, öz mövqeyini çox rahat materialda obyektiv ola bilər. Mən başa düşürəm ki, həmişə alınmır, amma çalışırıq sizdə bunu. Aydın'da. Təmin xanım çox sağ olun, təşəkkür edirəm bizə qoşulduğunuz üçün. Bir jurnalist hesab edilir ki, fikirlərini işlədə bilər istədiyi qədər, yəni şəxsi fikirləri də. Cəbəl, siz necə düşünürsünüz? O bir peşə sahibi olaraq, hansısa bir peşə sahibi olaraq, o peşədən dolayısı şəxsi fikirləri paylaşmaq olar mı? Peşədən dolayı şəxsi fikirləri çox adam orada Facebook sosial şəbəkəsində şəxsi, əlbəttə insanın öz şəxsi fikirlərini hər hansı bir hadisəyə, hər hansı bir şeyə öz rəyini, öz münasibətini Facebook profilində paylaşa bilər. Amma məsəl üçün o bayaqları dediyiniz kimi, yəni ən hansısa bir statusu yazırsan, məsələn, bayaq Norveçdə kimi misal çəkdiniz, hansı bir statusu yazanda müəyyən qədər, məsələn, həyatda dediyin bir söz deyirsən, məsələn, sonra ona uyğun olmayan bir hərəkət edəndə, məsələn, sənə deyirlər, sən belə bir söz deyirdin, nə oldu, sən belə elədin. Facebook sosial şəbəkəsində də, məsələn, yazdığın hər hansı bir status, əlbəttə ki, ən çox da Facebook sosial şəbəkəsində bu tanınan insanlar, hər hansı biri köşə yazarları, ictimai xadimlər, cəmiyyətin və yaxud hər bir zümrəsində, müxalifətdə, iqtidarda. Yəni aydındır ki, ictimai xadimlər üçün tribuna, istənilən məkan tribuna sayılır. Söhbət belə deyək də, ictimai siyasi iddiası olmayan insanlardan gedir. Yəni o jurnalistlərdir, vəkillərdir, hakimlərdir, müəllimlərdir. Məsələn, Amerikada olub belə bir hadisə, yəni hamısını bir xatırlat verişim və vaxt məsələsi var, amma məcburam bunu xatırladım. Amerikada olub belə bir hadisə, orta məktəbdə dərs deyən və özdə şərtlərə görə daha yüksək mütəxəssis hesab olunan bir müəllim işdən azad olunub, ona görə ki, o sosial şəbəkədə statusda yazıbdır ki, yəni valideynlər, müəllimlər haqqında xoşa gəlməyən ifadələr işlədibdir. Və buna görə də bu statusu, bəlkə də o şəxsi fikirlərini bölüşüb, gördüyü təcrübədə 5 adamın arasında dediyi sözü bölüşüb, fikirləri bölüşüb, amma daha biraz geniş auditoriyada bölüşüb. Bax, bu mənada... Onun işdən qovulması düzgündürmü, yoxsa... Ümumiyyətlə, yəni bu Azərbaycanda da, məsələn, sizin bir nümunəniz var, sizdən düzdür, fərqli dördə işdən çıxardırlar, sizdə, yəni, fərqli bir situasiya yaşandı. Bax, bu mənada, yəni, hesaplamaq lazımdırmı? Bayaq o misal çəkdiyiniz Norveçdə hakim, məsəl üçün, o yazdığı statusa görə sonradan məsəl dedik ki, məsadət veriblər ki, bu adam deyir ki, bir adamlar edam olunmalıdır, bu ədalətli işə baxa bilməz. Yox, o əvvəl, yəni hadisədən əvvəl deyir, yazıb, sadəcə hadisə baş verən andan, daha sonra, yəqin ki, heç bilmirdi ki, bu prosesə çıxacaq, ya çıxmayacaq. Orada mənim fikrimcə onun şəxsi fikridir, orada fikir bildirir. Yəni, ola bilər hər bir insanın içindən gələn bir hissləri, hər hansı bir Facebook sosial şəbəkəsində bir status kimi və yaxud Twitterdə və yaxud bir dəftərə yaza bilər. Amma real həyatda ola bilər həmən o yazdığı hər hansı bir statusdan müəyyən qədər həmən yazdığını eləməsin. Yəni, onun orada o status yazmaq ki, belə adama ölüm
çıxartmaq lazımdır hökmü, amma o real həyatda bu işə ədalətlə baxa bilər, ədalətlə yanaşa bilər bu işə. Yəni amma istənilən halda şübhə oladır cəmiyyət. Elə bir içərisində artıq mövqeyi fikri olan. Məsəl üçün müəllim ola bilər, yaza bilər ki, öz şəxsi fikri, düşüncəsidir ki, sözə baxmayan, dəcəllik edən uşağı sözlə başa salmaq mümkün olmadan onu qırmançlamaq lazımdır. Məsələn, bu halda artıq o müəllimin tərbiyə barəsində fikirləri cəmiyyət adına ola bilər və bu zaman ona qarşı münasibət ola bilər. Yəni, sadalamaq mümkündür bu cür şeylərdən çox bayaq danışdığımız emosiyadan da ola bilər ki, müəyyən hər hansı bir yaşadığı bir pis olaydan dolayı bunun daha çox emosional olub, o statusu ki, hər hansı bir müəyyən anda bunun daha emosional olar və o statusu yazılır, amma belə emosional olmayan anda, daha sərbəst olduğu anda bəlkə də elə bir fikirləri paylaşmaz, elə bir statuslar yazmaz. Mən qədər o şeylərdə nəzər almaq lazımdır. Çünki olur da bəxtin kimi insan müəyyən anda emosional ola bilər, hər hansı bir fikrə daha sərt münasibət bildirə bilər. Amma o emosional olmayanda, biraz sakit vəziyyətdə olanda hadisələr biraz daha yumuşaq yanaşa bilər, daha başqa bir tərzdən yanaşa bilər. Ona görə o emosiya məsələsi də var, ola bilər belə olsun. Və yaxud o statusların yazılması, orada hər yazılan statusu, bayaq dediyim kimi, yəni ictimai xadimlər, tanınan adamlar müəyyən qədər öz statuslarına fikir verirlər. Amma adi adamlar, yəni heç bir belə də cəmiyyətdə tanınmayan insanlar... Məsuliyyəti olmuyor, peşə məsuliyyəti yox, bir söz deyim, yəni hər hansı bir müəllim belə cəmiyyətdə tanınmırsa, bizə də var məsələn, o qədər müəllimlər var, onları ancaq şagirdləri tanıyar və yaxud Facebook sosial şəbəkəsində o bir insan, bir hər hansı bir xadim deyil, onun bütün sosial şəbəkə istifadəçilərini, neçə minlərlə insan tanısın, orada qeyri-ciddi də yaza bilər. Və yaxud dediyim kimi, bayaq emosional anda yaza bilər, müəyyən qədər fikirlərini tam da özü bildiyi kimi yaza bilmək, və yaxud smayla yaza bilər, və yaxud yəni tam fikrini oraya yazamaz, amma ictimai... Yəni siz herhalde fikirləşirsiniz ki, peşə, yəni nöqtə nəzərdən nisbətən senzura qoymalıdır özünə. Əlbəttə, müəyyən qədər düzdür, baxmalısan, çünki hər bir tanınan Facebookda, Facebook sosial şəbəkəsində və yaxud başqa sosial şəbəkələrdə tanınan firmalar, ictimai xadimlər, şoşu yazarları və yaxud bir çox belə tanınan insanlar müəyyən qədər yazılı statuslara diqqət yetirilməlidir. Çünki onun statusunu daha böyük kütlə baxır. Daha çox böyük kütlənin statuslarına diqqət yetirir. Yəni, adi bir insanın yazdığı statusdan bəlkə də onu irad tutmaz da sonra, amma həmən insanların yazdığı statuslara görə sonra onları irad tutula bilər, haqlı tutula bilər. Və yaxud sən həmən anda o statusun müəyyən qədər səhvən yazdığını özündə qərara gələ bilərsə ki, mən bunu səhvən yazdım, gərək yazmazdım. Ona görə bu insanların yazdığı statusları böyük bir kütlə izlədiyi üçün, baxdığı üçün o müəyyən qədər çalışmalıdır. Hər bir elə bir ki, cəmiyyətin bütün zümrələrinin, bütün təbəqələrinin orada müəyyən qədər nəzər almalıdır. Çalışmalısan ki, cəmiyyətin bir təbəqəsi sən əgər bu ictimai xadim kimi və yaxud jurnalist kimi tanınırsansa, yazdığın müəyyən bir status ola bilər, hər hansı bir insanlar, hər hansı bir təbəqənin pis qarşılana bilər onlar tərəfindən. Bu, yəni, ictimai xadimlər üçün, bu jurnalistlər üçün bu müəyyən qədər önəmlidir ki, cəmiyyətin bütün təbəqələrinin xoşuna gəlməsi üçün, bütün təbəqələrinin bu status çatdırılması üçün müəyyən qədər o çalışmalıdır ki, statusun müəyyən qədər düşünülüb biraz. Aydındır. Efirdə bizim telefon xəttimizdə indi bir bizə qoşulacaq İslahatçı Gənclər İctimai Birliyinin sədri Fərid Şahbazov olmalıdır. Xət kəsilib, indi deyirlər birazdan qoşacağıq. Mən istəyirəm bizə gələn şərhləri diqqətinizə çatdırım bu mövzu ilə bağlı. Günel Kərimova yazır ki, emosiyaları cilovlamaq lazımdır. Sadəcə olaraq insan real həyatda deyə bilmədiyini sosial şəbəkələr vasitəsilə daha sərbəst ifadə etdiyi üçün insanları qınamaq olmur. Fikirlərini sərbəst ifadə etməyin tərəfdarıyım, ancaq yersiz emosiyalar nə həmin insan özünə xeyirlidir, nə də o status oxuyanlara.
səfəralışarlı yazır, emosiyaları həmişə cürovlamağı bacarmaq lazımdır. Çünki biz mental baxımdan qeyri-sivil ənənəvi adət-ənənələrin hakim olduğu bir məmləkətdə yaşayırıq. Hansı üfüqə baxırsansa Avropa görünmür ki, görünmür. Narinç Quliyeva yazır, bəli, məsələn, mən hər gün evdən işə və işdən evə gedəndə cəmi 4 saat yolda vaxt itirdikdən sonra bu ölkəyə nifrət etdiyimi Facebookda yazmaq istəyirəm, amma həmişə qorxuram. Bəli, xatırladıram, Azadlıq Radiosunda Azadlıq Facebook məkanında verilişini dinləyirsiniz. Verilişimiz Facebookda da yayınlanır. Siz Facebookdan birbaşa bizim verilişə qoşulub həm dinləyə bilərsiniz, həm baxa bilərsiniz, həm də oradan bizə birbaşa suallarınızı göndərə bilərsiniz. Xəttə İslahatçı Gənclər İctimai Birliyi sədri Fərid Şahbazovdur. Fərid bəy, xoş gördük sizi. Salam, xoş gördük. Fərid bəy, biz efirdə müzakirə edirik. Sosial şəbəkələrdə emosiyaları cürovlamaq lazımdırmı? Necə bilirsiniz? Tabii, mən hesab edirəm ki, Facebook, sosial şəbəkə, Facebook, Twitter, kimi sosial şəbəkələr artıq insanların həyatına daxil olmuş bir canlı orqanizmdir və Facebookda yazılan yazıları, mən həmin o yazıların müəllifinin cümlət həmin an üçün psixoloji, belə deyək ki, durumunu əks etdirən yazılar kimi qiymətləndirirəm. Necə ki, belə deyək ki, küçədə, həyətdə, insanların arasında biz hər hansı bir fikirlərini görə məsuliyyət daşıyırıq. Mənə görə Facebookda yazdığımız fikirləri görə məsuliyyət daşımaq. Çünki Facebookda da real insanlar, bizi şəxsən qiyabi olaraq tanıyan insanlar var və onların qarşı dediyimiz hər bir sözün məsuliyyətini daşımalıyıq. Bu mənada mən desin edirəm ki, əlbəttə emosiyalara da dediyim sözlərlə məsuliyyətini qiyafətini daşımaq lazımdır. Çünki Facebookda bugün 100 minlərlə, sosial Twitter'də deyək ki, 100 minlərlə insanlar cəmləşirlər və orada bir insan xeyrinə və əleyhinə səslər, fikir artıq onun haqqında bu və digər formada rəy formalaşdırmağa xidmət edir. Bunlarda mən hesab edirəm ki, əlbəttə ki, gözlənilməlidir emosiyalara da, fikirlərə də bir biləyək ki, nəzərət edilməlidir. Bax, jurnalist qoşuldu Təminat Azadə, o hesab edir ki, məsələn, jurnalistlər də başqaları kimi vətəndaşdırlar, onların da şəxsi fikirləri var. Mətbuat səhifələrində yox, öz hesablarında şəxsi fikirlərini görüşürlər. Müəyyən hadisələrlə bağlı və onların bu peşəkarlıqlarına dəxli yoxdur. Siz nə düşünürsünüz? Təbii, şəxsi fikirlərini, şəxsi düşüncələrini, deyək ki, gün ərzində etdikləri hər hansı bir hadisəni yazmaq, deyək ki, hansısa bir zarafatların olsa, hər hansı bir fikir görüşmələr var, bu mümkündür. Amma mən çox təəssüf edirəm ki, hazırlığında Facebook həddən artıq Twitter'ini deyək ki, siyasiləşib. Yəni, burada insanlar şəxsi fikirlərini yazmaqdan çox, Facebook'dan kiminki əleyhinə və ya lehinə təbliğat aparmaq üçün vasitə kimi istifadə edirlər. Biz bu məqamı yatacağız və bu vasitə kimi istifadə olanda biz bir çox hallarda həmin insanların təqdim olması faktına belə deyirik, rastlaşır və biz bunu qabardanda, insanlar bunu qabardanda deyirlər ki, Facebook sosial şəbəkədir, hər birini azad fikir ifadə etmək yoldur. Arada bu belə deyil, yenə deyirəm, biz Facebook'un cəmiyyətlə müqayisə edirik. Çünki Facebook cəmiyyətin ayrılmaz bir parçasıdır. Necə ola bilər ki, küçədə bir gedəndə kimsə təqdim etsək, ondan uyğun cavab alırıq, adekvat cavab alırıq, amma deyirik ki, Facebook'da attığımız, yazdığımız fikirlərə görə bizə heç kim cavab verməsin, heç bir məsuliyyət daşımayaq. Fərid bəy, gəlin biraz konkretləşdirək. Söhbət təqdim etməkdən yox, konkret olaraq söz ifadələrindən istifadə etməkdən yox, konkret hansısa ictimai siyasi hadisəyə sizin telefon xəttinizdə nəsə problem var? Külək, biraz mümkündürsə küləksiz yerə çəkilin. Söhbət ondan gedir, özür istəyirəm. Söhbət ondan gedir, bu cür şəxslərin öz mövqələrini ortalığa qoyurlar. Hansısa ictimai siyasi hadisə, ya dini proseslərə onların şəxsi münasibətləri olur. Bax, bu şəxsi münasibət sizin fikrinizcə bu adamın sonra peşəkarlığına kölgə sala bilirmi? Məsəl üçün... Mən deyirəm ki, hər kəs düşüncələr ola bilər və Facebookda təhqiri çıxmaq şərtinin istənilən tənqid, müzakirə və deyək ki, hər hansı bir polemika qəbul ediləndir. Yəni, mən yenə deyirəm, bu həmin adamın dünya görüşünü, onun hadisələrə yanaşmasını, həmin onun psixoloji durumunu əks etdirən bir düşüncə tərzidir. İndi hansısa ictimai siyasi xadim ola bilər ki, Facebookda ancaq bir tərəfli şəkildə görünmək istəyir. Yəni, ancaq ciddi statuslarımı deyək, ancaq ciddi mövqedən çıxış etmək. Deyək, adamlar da var ki, onların elə kompleksiz yoxdur. Onlar Facebookda, məsələn, bir saat əvvəl ciddi status dayadır, sonra zarafat yana hər hansı bir müzakirə da aça bilərlər. Mən bunu tam normal qarşılayıram. Bu da Azərbaycan hüququ və demokratik dəyərlər idarəmi
ölkədir. Burada yəni tərtibi çıxmaq şərtilə kimisə Facebookda, qəzetdə, jurnalda, saytda kimisə tənqid etməsi, müzakirəyə çıxarması heç bir problemsiz məsələdir. Yəni burada elə bir problem yoxdur. Yalnız bir məsələ yəni gündəmə gələ bilərsə, burada insanların təhqirinə yol verilməsi. Başqa bütün hallarda mən Facebookda isə bilirəm ki, istənilən yəni mövzunu, istənilən spektrə həyat edən müzakirələr olar və bu işte həmin müzakirə apar adamın hər hansı bir ciddiyyətindən şübhə yaratmır. Bu hər kəsin sadəcə hadisələr. Amma bir neçə gün qabaq Norveçdə bu yay düşərgəsində gənclərin qətlində günahlandırılan Bredvikin məhkəməsində hakimi məhz sosial şəbəkədə yazdığı fikrə görə işdən uzaqlaşdırdılar. Hesab edədilər ki, o əvvəlcədən məhkəmə araşdırması olmadan yazıbdır ki, belə bir hadisəni törədənin cəzası ölümdür. Bu fikri deyən adam heç vaxt ədalətli ola bilməz. Bax, elə bir stansiya. Tam doğru qərardır, tam doğru qərardır. Çünki amma siz axı deyirsiniz ki, peşəkarını heç bir kölgə sala bilməz. Yox, yenə deyirəm. Siz mənim fikirlərimi belə diqqət edin, mən yenə deyirəm. O adam orada peşəkarlıqla mən yenə dedim ki, şəxsi fikirlərini yazı bilər, deyək ki, düşüncələrini yazılır. Amma hansı ictimaiyyətin marağına səbəb olan məsələ ilə bağlı bu sahəyə birbaşa məsul olan adamın mən çox üzr istəyirəm. Həmin adam, həmin vaxtı, həmin işin prosesə sonradan təhkim olub. Yəni, həmin vaxtda hadisənin dərhal sonra verib bu münasibətini. Yəni, bax, sadəcə şəxsi fikir olub, yanaşması olubdur ki, bu hadisəni törədən adamın cəzası bulmalı. Təsadüf elə gətiribdir ki, bu işə çıxası olubdur. Yəni, demək istəyirəm ki, o yanaşmadan bu şeriyyətdə eləyərəksə, yəqin ki, o məhkəmədə hüküm verəcəkdir. Çünki artıq bu onun alt yolunda olan düşüncə tərzini, həmin o cinayət üçün olan münasibətini göstərir. Yəni, mən hesab edirəm ki, biz ümumi cəmiyyəti maraqlandıran, ictimaiyyəti belə deyək, maraq edən məsələlərlə kimisə şəxsi bir-birinə, deyək ki, bir qrupla münasibətlə bağlı yazılı statusunu fərqləndirməliyik. Deyək ki, onda bugün biri götürüb Facebookda yazsın ki, məsələn, deyirəm ki, mən falan yeri partlatmaq istəyirəm, siz deyərsiniz ki, bu onun şəxsi fikirlərdir. İstərsiniz Facebook dediyim kimi, canlı orqanizmdir, burada millər insan yaşayır, biri bunu ciddi, biri qeyri-ciddi qəbul edə bilər və burada yazılan fikirlər həmin adam birbaşa əhval ruhiyyətinə və deyək ki, həmin vəziyyətdə hal vəziyyəti təsir edə bilər. Ona görə bu yazılan statusda dediyim ki, elə olmalıdır ki, bu onun maraqlarına sadəcə digərlərinin də maraqlarını kapsalamasın. O konkret bu Norveçli başlayan hadisə ilə bağlı mən Norveç məhkəməsinin o qərarını mən tam qanun hesab edirəm. Norveç də bizim hörmətli bu müxalifətləri yetkilən demokratik ölkədir. Hər halda ondan da belə deyək ki, başqa adım gözləyirlərsə mən də bilmirəm nə deyim. Ona görə mən Norveç məhkəməsinin heç kimdən hansı adım gözlədiyini söyləmir. Mühakimə eləmək istəyirəm. Mən sadəcə bilmək istəyirəm, sizlərinizi bilmək istəyirəm ki, onda hesab edirsiniz ki, yəni insanlar, müəyyən peşə məsuliyyətləri olan insanlar şəxsi fikirlərində, şəxsi mövqelərə, hadisələrə, ictimai əhəmiyyətli hadisələrə mövqelərində ehtiyatlı olmalıdırlar. Bəli, bəzi məsələn, bəzi jurnalistlər mən indi artıq seçmək istəmirəm, çünki olan cavab haqqı yoxdur. Bəzi jurnalistlər və başlıqlar sonra Facebookda məsələn götürürlər, yazırlar Azərbaycanın məsələn bilirsiniz, müharibə şəraitində yaşayan bir ölkədir. Təslimçilik ruhu yayan fikirlər yayırlar. Ermənilərlə bağlı deyək ki, bu və digər formada müsbət fikirlər irəli sürürlər. Ermənilər yaxşıdır, onların arasında yaxşıdır. Bu nəyə gərəkdir? Yəni Facebookda belə təslimçi ruhu yaratmaq, deyək ki, bir neçə nəfərin, hər halda onlar da bir neçə nəfər özünə iddias etdim. Onların gözündə belə mühit yaratmaq, belə düşüncə təbii, bu nəyə yarayır? Yəni bu adam əgər bir media holdingi rəhbəridirsə, bu fikirlərdə diqqətli olmalıdır. Çünki onun fikirlərini ciddi qəbul edən onlarla yüzlərlə insan ola bilər və bu cür fikirlər sonradan çox mənfi tendensiyaların əsasını qoya bilər. Aydındır. Fəqdə təşəkkür edirəm sizə. Şahbazov idi bizə qoşulanlar. Cəmal bəy, siz necə yanaşırsınız? Yəni müəyyən yanaşmalar olmalıdırmı senzuralar insanların üzündə? Fərid bəy bildirir ki, hörmətli müxalifət nümayəndələri belə yanaşırlar. Mən bayaq da bildirdim ki, ona görə yəni söhbət bayaqları emosiyalardan getdi. İnsan orada emosiyasından, emosional bir anda ola bilər və hər hansı bir statusu o müəyyən qədər emosional olmayan anda olduğundan fərqli yazır da. Emosional olanda biraz çılğın olursan, statusu başqa cür yaza bilərsən. Ona o tərəzinə yanaşırım, dedim ki, yəni ona görə, yəni belə Norveç məhkəməsinin onu həmin o statusuna görə çıxartması, orada müəyyən qədər dəvət var. Azərbaycana da belə bir hadisə baş versəydi, məhkəməni dəvətli sayacaqdınızmı? Facebook statusuna görə? Hə, yəni statusda tutaq ki, situasiya mövqe bildirən bir, belə də oxşar bir situasiya olsaydı. Azərbaycan məhkəmələrində hələ belə bir praktikaya rast gəlməmişik. Yenə deyirəm, həmən statusu müəyyən qədər ona ədalətli yanaşmaq olar.
mən dedim ki, bayaqki energetik sistemdən mən qədər rəvətdə yanaşıram. Amma yenə deyirəm, o insan müəyyən emosional anda da yaza bilər. Ona görə yəni bəxt dediyiniz kimi insanlar hər bir statusuna, yazdığı statusun müəyyən qədər gələcəkdə fikirləşməlidir ki, bəxt dediyim kimi, yəni hər hansı bir statusu gələcəkdə ona deyə bilərlər ki, sənin indi real həyatda elədiyin hərəkətlə Facebook statusuna yazdığın uyğun gəlmir. İrad tuta bilərlər və yaxud hər hansı bir sözü bir adama deyirsən və sonra dediyin hər hansı bir söz, hər hansı bir hərəkətlə sənə irad tutulur ki, sən məsəl üçün filan dəfə bundan qabaq sən belə demişdin, belə yazmışdın. Ona görə bu tərzdən yaşamaq lazım. Qaldı Facebook sosial şəbəkəsindən müxalifətin istifadə eləməsinə fərq bədir ki, belə eləmək olmaz. Edirik, əcəb edirik. Birinci, Facebook sosial şəbəkəsi, Twitter bizim üçün televizordur. Bizim üçün, məsəl üçün, bir çox gənclər üçün fikirlərini bildirdiyi, belə deyək də, bir qəzetdir, bildirdiyi bir məkandır. O bayaq orada bildirir ki, Facebook deyir ki, Facebook insanlı orqanizmdir və yaxşı orada hər kəs öz fikirlərini bildirə bilər. Orada biz, məsəl üçün, təbliğatı aparırıqsa, bunun onları niyə narahat edir, mənə çox maraqlıdır. Facebook böyük sosial şəbəkədir, orada hər kəs öz fikirlərini bildirər, öz partiya təbliğatda apara bilər, təşkilat təbliğatda apara bilər. Bunlar həmişə irad tuturlar, çünki bizim televiziya məkanı, bizim bir çox məhdud yerlərimiz var, radio, bir azadlıq radiosudur, bir çox internet kanalları var, televizorlarla deməli bizim çıxışlarımız bağlanır. Biz də yolumuz ifadə etmək üçün sosial şəbəkələrdə haqsı olaraq irad tuturlar ki, müxalifət Facebookdan təbliğat üçün istifadə edir. Aydındır. Muzdan indi xəttə bir alo, Könül Şamil qızı olmalıdır. TRT Azərbaycanın təmsilçisi, hazırda Türkiyədə yaşayan jurnalist Könül Şamil qızı. Könül, xoş gördük. Xoş gördük, hamılayıram. Çox sağ ol. Könül, belə bir mənzərə Türkiyədə necədir? Sosial şəbəkələrdə emosiyalar cilovlanırmı? Sosial şəbəkələrdə emosiyalar cilovlanırmı? Bilirsiniz, sosial baxır hansı təbəqə üçün və kimdən danışırıq. Söhbət bəli, ictimai siyasal həyatda belki tabii ki sosial şəbəkədə də məsuliyyətsiz. Mən Türkiyədə daha çox örnəklərlə desəm, daha çox medya və siyasi təbəqəni izləyirəm mən sosial şəbəkədə və yəni maraq bayramda olanlar onlardır. Və mənə gəlir ki, bizim də əsasən maraq, yəni sualın verilişi əsas bu müəyyən bir statusu olan insanların yox, gerçək müəyyən statusu deyəndə, yəni cəmiyyətdə müəyyən bir vəzifə sahibi olan, müəyyən bir məsuliyyəti olan, istər müəllim, istər vəkil, istər, yəni söhbət ictimai xadimlərdən, siyasi xadimlərdən getmir və söylərdim, onlar üçün hər yer tribunadır, onlar hər yerdə fikirlərini, mövqələrini açmırlar. Təbii ki, söhbətin əvvəlini dinləmədiyim üçün bu sualı dəqiqləşdirməni eləmək istərim mən sizdən, amma sosial şəbəkə o qədər şəraitsizdir ki, ona görə orada hər hansı bir emosiyanı sərədə salmaq da mümkün deyil təbii olaraq. Zaman-zaman buradan kənara çıxmalar da olur, zaman-zaman təhqirlər də olur, zaman-zaman başqalarına təhdidlər də olur. Amma Türkiyə eyni zamanda hər nə qədər demokratiyasında, hüquq sistemində hər nə qədər eksikliklər olsa da Türkiyə bir hüquq dövlətidir və bunların təbii ki cəzası da olur. Yəni bu cür davranışlar cəzalandırılır da. Amma məsələn tutaq ki sizin mən bir gün qədər stüdiyonuzda Cəbbar bəy var. Amma məsələn sosial şəbəkədə yazdığı bu sözə görə kimsənin cibinə nəşə atıp tutmurlar Türkiyədə. Məsələn, hakimlər, vəkillər, müəllimlər, hüquqşünaslar, jurnalistlər, bax bunlar, bu təbəqələr, təbəqə nümayəndələri statuslarında bir nəzarət edirlər və emosiyalarını cilovurlarmı ki, yəni bunların dedikləri sonradan onların fəaliyyətinə problem yaratmasın, peşəkarlığını kölgə altına qoymasın. Budur ki, məsələn, örneği sizə göstərə bilərəm. Məsələn, keçən 12 sentyabrda keçirilən referendum ərəfəsində, məsələn, Facebookda baş naziri təhqir edən bir müəllim Çorumda yatma istintaq qaldırıldı və işdən çıxarıldı deyə bir xəbərlər keçdi. Sonra o prosesin arxasından
təəssüf ki, izləyə bilmədim nə oldu deyə, amma belə bir xəbər oldu. Sonra Facebookda yenə baş naziri parlament sədri haqqında təhqirlər yazan 2 nəfərin haqqında istintaq qaldırıldı və onların haqqında həbs cəzası istənilmişdi qaldırılan istintaqda. Məsələn, 2010-cu ildə belə bir nümunə gətirə bilərəm. Yəni, ancaq baş nazirlə bağlıdır, bəs başqa ictimai hadisələrə münasibət bildirərkən cəmiyyətdə münasibəti? Yəni, o sırf baş nazirlə bağlı değil, daha çox sırf təhqirlə bağlı olaraq. Yəni, təhqir, yəni, təhqiri olmasın. Mesela ictimai jurnalistler, ben esas Twitter'dan izliyorum. Jurnalistler, siyasi kadınlar, medeniyet adamlar, sanat adamları vesaire. Onlar mesela istenilen ictimai siyasi hadiseye ve istenilen formada etiraz bildirirler. Yani sert formada. Ve birbirlerinin kitap gündemine, ikinci gündemine təhqir veya təhqir olduğu zaman açık şekilde de birbirlerini orada uyarırlar. Yani haberdarlık oluyorlar bunun cezasını olacaklarını. Mesela bu yakınlarda bir CHP İstanbul şubesinin bir sözcüsü bir jurnalisti təqib eləmişdi Twitter'da, mənim şahid olduğum və o jurnalist də onu Twitter'da onun təqiblərini yayınlamışdı və məhkəməyə verəcəyindən bağlı xəbərdar olmuşdu. Anında məsələn o CHP yetkilisi o təqibləri silmək məcburiyyətində qaldı, çünki bunun cəzasını bilir. Amma məsələn başqa bir faktayım, bir milletvekili, AK Parti milletvekili Şamil Tayar bu parlamentdə təhsil sistemindən bağlı müzakirələr zamanı CHP ilə bağlı bir Twitter'da tweet yazmışdı və ondan sonra məclis bir-birine qarışdı və Şamil Tayar'dan üzr istəməsini tabii ki tələb elədilər. Amma məclis isə buna dedi ki, Şamil Tayar onu məclisdən kənarda səsləndirdiyi üçün o ifadəni biz ona cəza verə bilmərik. Yəni bir qərar çıxardılar. Ama mesela bir tendensiyanı size diyeyim ki, mesela Türkiye'de işleyen, çalışan jurnalistlerin Twitter'daki ekseriyeti statusuna, otomatik listesine bunu yazır. Ben burada yazdıklarım şahsi değişim ve yazdığım kurumu bağlamaz. Bunu belki bir müəyyən korkudan sığortalanma veya bir narahatçılıklı çekingənli yalanı fikrimi qeyd edebiliriz, not düşebiliriz belki. Yani bu insanlar bu benim fikrimdir diye onu notunu düşürler. Aydındır. Ama ben ictimai baskıyla bağlı diyebilirim. Mesela Seymen Türküs İdman Müdürü geçen yıl Fenerbahçe Gaziantepspor oyunundan sonra Fenerbahçe'nin zanına tekramız aşağılarca ayrılıkçı, ayrı teşkili salan özellikle oranın qara dərili oyuncularıyla bağlı fikirler yazmıştı. Çıktı hızır istemek mecburiyetine kaldı ve sonra işinden ayrıldı ve dediler ki o işten ayrılmanın sebebi resmi demeseler de, yani bu da kulislerde değilen oldu ki o işten ayrılmanın sebebi Fenerbahçe'yle bağlı o təhqirlər olduğu söylendi. Aydın. Yani bunu söylediler. Oldu ki Noxan, teşekkür ederim size. Fikirlerinizi bizimle bölüştüğünüz için. Doğrudan da sosyal şebekeler yine hayatta yeni situasiyalar getirir. İnsanlar yani 3-5 sosyal şebekede özlərini bəlkə də 3-5 adamın arasında hiss edir, ancaq sonradan müəyyən problemlərlə üzləşir. Cəbər bəy, siz bərpa olma bildinizmi institutda? Xeyr, bərpa eləmədilər. Necə bilirsiniz, bu statuslarınızın rolu var mı sonra ki, bax bu prosesin belə rəngiməsi? Bəli, mən bərpa elədilər, 3 gün oxudum, sonra mən ayın 18-19 İsveçdə internet təhlükəsizliyinə bağlı beynəlxalq forumda iştirak eləməli idim. Ona görə universitetə müraciət elədim ki, xarici pasport almaq üçün universitetə mənim tələbəsi olduğum haqda arayış versinlər. Bunlar da sonra mənə dedilər ki, sənin orderin yoxdur, universitetə bərpa olunman barədə. Sonra hərbidən arayış istədilər, belə uzatdılar prosesləri. Əlbəttə, yəni ondan sonra mənə çox adamlar bildirdilər və yaxud da çünki 2 gün belə bir şey yoxdur mən biləni, universitetə bərpa olunursan, universitetə bərpa olunmaq üçün hərbidən arayış lazım deyil. Bunlar əlbəttə mən həbsdən çıxandan sonra yenidən öz əvvəlki fikirlərimdə qalmağım, yenidən öz mövqeyimi ortaya qoymağım və hakimiyyət əleyhinə tənqidi fikirlər bildirməklə əlaqədardır, yenidən mitinglərdə aktiv olmaq var və bunlarla əlaqələndirirəm. Bir də mən bu Facebookla bağlı statusdan, tweetlərlə bağlı bir dənə şey toxunum. Mənim üçün Facebook statuslarında hər hansı bir statusu görə, hətta mən çox eşitmişik, yəni biz hətta ölümlər də olubdur, hətta saxlanmalar olub, hətta kütləvi davalar da olubdur. Facebook sosial şəbəkəsi əlbəttə, mən keçən dəfə bildirmişdim, azad bir cəmiyyətdir. Burada hər kəs öz fikrini bildirə bilir. Amma
bu günləri çox təəssüf olsun ki, Azərbaycanda Facebook sosial şəbəkəsinə Milli Təhlükəsizlik Nazirliyinin 8-ci şöbəsi buna xüsusi nəzarət edir. Mənə bu yaxınlarda bizim dostlarımdan biri bildirdi ki, bizim komitə üzvlərimizdən deyəsən Əbülfəz Qurbanlının hər hansı yazdığı bir statusa bir dənə xanım like elədiyi üçün onu işdən çıxardıblar. Onun böyle de təsdiqlənməmiş məlumatlar var. Yəni çünki məsuliyyətimiz var, biz hələ dəqiqləşdirmirik. Gəlin hüquqşünas Ələsgər Məmmədlinin fikirlərini dinləyək. Ələsgər bəy, xoş gördük sizi. Salam, Ələsgər bəy, vaxtımız çox az qalır. Sən qısaca istəyərdiniz, izah eləyərdiniz bizə. Facebook sosial şəbəkələrdə yazılan statuslara görə hüquqi, yəni təhqir yox, səbəb təhqirdən söyüşdən getmir, kimisə təhqir təhdid etməkdən yox, sadəcə şəxsi mövqeyini bildirməkdən, şəxsi fikirlərini söyləməkdən, onun bir hüquqi cəzası və yaxud hüquqi qarşılığı varmı? Ümumiyyətlə, sanatı bir sosial şəbəkədə yayılan informasiya ilk növbədə biz unutmamalıyıq ki, bu kütləvi yayılan informasiya hesab olunur və bu baxımdan normalda kütləvi informasiya vasitələrində olan hədlər sosial şəbəkələr üstündə keçərli olmalıdır. Baxmayaraq ki, burada ikinci bir məqam çıxırır. Ya orada fakta dair informasiya yayılır, yoxsa insanların şəxsi rəyləri. Şəxsi rəylərlə faktlar hər zaman Avropa Məhkəməsi Prezidenti hüququnda da ayrılır və şəxsi insanların dünya görüşü əgər başqalarını təhdid etmirsə, o zaman bu şəxsi informasiyaların mahiyyət etibarıyla mübahisələndirilməsi doğru hesab edilir. Yəni, daha konkret desək, fakt deyilsə, insanın şəxsi rəyinə görə onu məzəmmət etmək ya da onu təqib etmək yol verilməsi hesab olur. Bu baxımdan sosial şəbəkədə sırf insan dünya görüşünü paylaşırsa və bu hər hansı bir suç təşkil etmirsə, yəni belə deyək də, hansı milli irqi dini ayrı seçkiliyi çağrışdıran ya insanlara qarşı tehdit formalaşdıran, onu yox etməyə yönələn, yaxud dediyiniz, belə öncə dediyiniz təhqir böhtan və s. O zaman bu informasiyaları hansı formada yazmasından sonra həm informasiya sahiblərlə qarşı hansı bir formada neyse tətbiq etmək, bu ifadə azadlığını məhdudlaşdırmaq kimi tətbiq olunacaq, daha doğrusu anlaşılacaq və buna yəsinə yol verilməzdir. Əzgər bəy, çox sağ olun, təşəkkür edirəm fikirlərinizi bölüşdüyünüz üçün. Mən istəyirəm ki, bizə gələn fikirləri də çatdırım. İlkin yazır ki, məncə insan öz emosiyalarına hər zaman hakim olmalıdır. Sosial şəbəkələrdə bəzən insanlar öz dini və siyasi görüşlərini elə təqdim etməyə çalışırlar ki, sanki onların bu fikirlərinə qoşulmadığım üçün səni günahkar belə çıxarırlar. Sosial şəbəkələr nə qədər virtual olsa da real dünyanın bir parçası kimi baxıram buna. Heç kəs özünü olduğu kimi hər kəs özünü olduğu kimi ifadə etməlidir burada. Təəssüf ki, çox vaxt təhqirlərə də rast gəlinir burada. Məncə, hər kəs emosiyalarını yox, özünü ifadə etməlidir. Sübhan Hüseyni yazır, əslində söz azadlığı olan bir ölkədə bu mövzuda heç bir problem olmamalıdır. Amma Azərbaycan təbii ki, istisnadır. Konstitusiyada da var ki, tənqid etmək olar. Deməli, qanun işləsə belə olmaz. Sonra başqa statuslarımız da gəlir. Sizə bir sual gəlib ki, söyüşə təhqirə necə baxırsınız? Samir İskəndərli göndərib. Əlbəttə, mən pis baxıram. Çox pis baxıram. Söyüş, təhqir, insan bu biraz zəifliyə əlamət edir. İnsan hər hansı bir insanın belə xoşun gəlmirsə, onu belə hətta söymək istəyirsənsə, bunu söyməməlisən. Bunu tənqidinlə, qoyduğun argumentlərlə elə onu tənqid edə bilərsən ki, bu ona öz-özlüyündə onu söyüş kimi qəbul edə bilər. Samir İskəndər bir fikirdə yazır, heç də inandırıcı deyil ki, bir statusa görə kimisə tutarlar. Orada hər zaman icebergin görsənməyən tərəfləri olur. Mütləq sadəcə həmin şəxslər o statusu bəhanə olaraq göstərirlər. Hamısı bu. Kimisə ancaq statusunda söyməklə məşğul olanlarsa başqa cür qeyri-qanuni yolla cəzalandırılmalı. Cəzalandırması hardasa normaldır. Gərək hər kəs yazdıqlarına diqqət etsin və qeyd edib bu şeyləri yazmasın. Mən ancaq paylaşdığı statusla suçlandırılıb cəzalandırılacaq həbsə atılan şəxslərin adını çəkə bilərsinizmi? Belə bir sual verir. Bir söz deyim, bu Facebook sosial şəbəkəsində tutalım hər hansı bir insan, hər hansı bir istifadəçi təhqir eləyir. Tutalım, mən təhqir eləmişdim, məni narkotik atıb tutmamalıydılar. Əlbəttə ki, burada təhqirlə bağlı maddə var. Ola bilər, hər hansı bir insan təhqir eləsin, onu
təhqir elədiyi, məsələn, onun da maddələr var, hansı bir insanın şəxsiyyətinə alçatmaq, təhqir eləmək, amma bunlar dolayı yollardan istifadə eləməklə məşğuldurlar. Xeyr, mən Facebook sosial şəbəkəmdə bunu hamı bilir. Mən çünki ayın 4-ü həmən də status yazmışam, mən 5-i tutublar. Siz yəni sanırım sualın cavab olaraq özünüzü nümunə göstərsiniz. Cəbbər bəy, verilişimizin vaxtına çox az qalıb. Sizin Facebook imkanınız var. Mən əslən xahiş edirəm ki, siz efirdən sonra da bizim sayta, həmin Facebook'dakı ünvanımıza daxil olub sizə suallar ünvanlanarsa, həmin sualları cavablandırarsınız və sizin də əgər suallarınızı hələ fürsət tapıb göndərə bilmirsinizsə, Cəbbər bəy efirdən sonra sizin suallarınızı cavablandıracaq. Azadlıq Facebook'da məkanında verilişində bu saatlara qədər mən idim Səadət Akif qızı, qonağımız gənc fəal Cəbbər Savalanlı idi. Efir görüşləri Rövşən Həsənov idi. Sağ olun, gələn görüşlərə qədər.